Binəqədi rayon məhkəməsi Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən Xural TV-nin baş redaktoru Əvəz Zeynallı və vəkil Elçin Sadıqov barəsində həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı göndərilən təqdimatlara baxıb. Hakim Fərid Əmrəliyevin sədrliyi ilə keçirilən prosesdə Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən həbs qəti imkan tədbiri seçilməsi ilə bağlı göndərilən təqdimatlar təmin edilib. Qərara əsasən hər iki şəxs cinayət məcəlləsinin küllü miqdarda rüşvət alma maddəsi ilə təqsirləndirilərək barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Əvəz Zeynallı və vəkil Elçin Sadıqov tanınmış iş adamının ailə üzvlərindən küllü miqdarda rüşvət almaqda təqsirləndirilir.